Ermənistanın ilk prezidenti Levon Terpetrasyan ölkədəki siyasi gərginliyin az qala vətəndaş mübarizəsi həddinə çatdığını vurğulayıb. O, Nikol Paşinyanla ex-prezident Robert Çöçəryan tərəfdarları arasında ölüm qalım savaşının getdiyini bildirib. Ermənistandakı seçki qabağı vəziyyəti Yeni Sabah az şərh edən politoloq Fikrat Sadıqov ilk öncəl digər siyasətçilərlə müqayisədə Terpetrasyanın daha sağlam düşüncəli olduğunu qeyd edib. Terpetrasyan artıq birinci dəfə deyil ki, belə bəyanatlar verir. O vəziyyəti real təhlil edərək belə bir xəbərdarlıq edir. Çünki həqiqətən Ermənistan cəmiyyətində siyasi qruplaşmalar arasında ciddi qarşıdurma gedir və fikrimcə Ermənistan vətəndaş mübarizəsinin bir addımlığındadır. Həm söhbətimiz Paşinyan əleyhdarlarının parlament seçkiləri ərəfəsində Hakimiyyətə gəlmək üçün əllərindən gələni edə biləcəyini diqqətə çatdırıb. Onlar indiki hakimiyyəti devirmək istəyir və bu yolda bütün vasitələrdən istifadə etməyə hazırdırlar. Vətəndaş mübarizəsinin başlanğıcı elə bundan ibarət ola bilər. Vəziyyət gərginləşir. Onlar getdikcə Azərbaycanə qarşı müxtəlif şüarlarla çıxış edirlər. Revanşist əhval-ruhiyəyə bürünüblər. Ermənistanın Qan Gölünə çevrilmə ehtimalından gəldikdə isə Fikrət Sadıqov hər şeyin baş verə biləcəyini deyib. Bunu istisna etmək olmaz, çünki onların qarşıdurma səviyyəsi qaynar nöqtəyə gəlib çatıb. Düzdür, Paşinyanın reytinqi digərlərinə nisbətən hələli yüksəkdir, lakin onları qıcıqlandıran da elə bu amildir. Onlar hesab edir ki, Paşinyan kimi siyasətçi ölkəyə rəhbərlik etməyə qadir deyil. Buna görə də Onu dəvirmə ssenariləri gündəmdədir. Həm hərbiçilər, həm Qarabağlanın nümayəndələri, həm yeni müxalifət liderləri Nikol Paşinyana qarşıdır.